İlk dərs günü, ilk zəng, ilk həyəcan. 33 il sonra Şuşa Bir Saylı Tam Orta Məktəbində çalınan bu zəng ilə 113 şagird dərsə başlayır bugün. Onlardan 16-sı birincilərdir. İnsancılar, Azərbaycan yaxşıdır. Müğənnə olasan böyüyəndə. Nə? Müğənnə olasan böyüyəndə. Ben olasan. Aşkar. Həyəcandan gözümə yuxu gəlmir gecə. Birinci zəngdən ötürü ürəyim əsir necə. Vuruldu birinci zəng. Ta bizimlə gəmimiz biliklər ölkəsində ürəyim yola düşür gəmimiz. Adın nədir? Məyən. Dərsə başlamağa çox sevinmişsən. Hə. Böyüyəndən olacaqsan? Yaşsam. Bu il istifadəyə verilən Şuşa Bir Saylı Məktəb 960 yerlik olmaqla 5 bloklu və 3 mərtəbəlidir. Eyni zamanda Cəbrayıl şəhər məktəbinin də açılışı bu il ərzində planlaşdırılır. Əvvəldə qeyd etdiyim kimi Kəlbəcər şəhərində də məktəb bu il istifadəyə veriləcək. Növbəti il isə bu məktəb kompleksinin istifadəyə verilməsi planlaşdırılır. Bu sus kənd məktəbinin də açılışı planlaşdırılır. Ümumiyyətlə hal-hazırda 30-a qədər məktəblərimizdə tikinti quraşdırma işləri gedir. Yəni onlar ən müasir standartlarla hazırlanır. O cümlədən də Füzuli şəhərində peşə təhsil müəssisəsi, Şuşa şəhərində peşə təhsil müəssisəsi, bu yaxınlıqda gördüyünüz binada Qarabağ Universitetinə aid olacaq Turizm Fakültəsinin binası, Riyalini məktəbinin binası da hazırlıq işlərimiz, yəni tikinti təmir işlərimiz və əsaslı təmir işlərimiz davam etdirilir. 32 ildən sonra Xocalıya köçürülən sakinlərin övladları üçün də ilk zəng çalınıb. Müəllim və şagirdlər sevinç hissi ilə sinif otaqlarına daxil olublar. Yenidən qurulan və ən müasir tələblərə cavab verən Bir Saylı Tam Orta Məktəbdə 132 şagird təhsil alacaq. Məktəbdə dərslər 16 müəllim tərəfindən tədris ediləcək. Qarabağ Regional Təhsil İdarəsindən verilən məlumata görə, Xocalıya və azad edilən digər ərazilərə köç davam etdikcə uşaqların məktəblərə qəbulu davamlı olacaq. Şöhrət Eyvazov, Zaur Məhərrəmov, Aysən Ələkbərova, İTV Xəbər, Şuşa, Xocalı.